Sarı Tel. Hər vaxtınız xeyirli uğurlu olsun, hörmətli dinləyicilər. Verilişimizin bu sayı Koroğlu dastanının qəhrəmanları mövzusuna həsr olunub. Ya Allah deyək, yola çıxaq, xalqımızın nadir bədii sənət incisi sayılan Koroğlu dastanından söhbət açaq, qəhrəman Koroğlunu, 7777 dəlisini yada salaq. Dəyərli dinləyicilər, 16-cı, 17-ci əsrlər Azərbaycan folklorunun zəngin dövrlərindən sayılır. Elə həmin dövrlərdə şifahi xalq ədəbiyyatımızda bir sıra dastanlar boy göstərir ki, onlardan ən möhtəşəmi qəhrəmanlıq dastanımız olan Koroğludur. O dövrdə baş verən və azadlıq mübarizəsi kimi tarixə düşən Cəlalilər hərəkatı ilə Koroğlu dastanı arasında gözə görünməz bağlar var. Mənbələrdə Koroğlunun Cəlalilər hərəkatının sayılıb seçilən qəhrəmanlarından biri olduğu göstərilir. Koroğlu dastanının başlıca ideyası qəhrəmanlıq, igidlik, zülmə, zorakılığa, ədalətsizliyə, haqsızlığa və istismara qarşı mübarizədir. Dastanın baş qəhrəmanı Koroğlu xalqını, vətənini dərindən sevən igid, cəsur bir cəngavərdir. Onun mübarizəsi xalqın mübarizəsidir. Daha geniş anlamda isə Koroğlu haqqı, ədaləti qoruyan Tanrı oğlu Alperən, qoruyucudur. Filologiya üzrə fəlsəfə doktoru Rəhilə Sultan Azərbaycan xalq dastanlarında qəhrəman tipləri monoqrafiyasında yazır. Koroğlu söyləyici dinləyici yaddaşında yalnız qəhrəman obrazı kimi deyil, eyni zamanda mistik qüvviyə malik olan sakral simvolik obraz kimi yaşayır. Koroğlu obrazının sakrallığını təsdiq edən 3 simvol var. Çənlibel, Misri qılınc və qırat. Çənlibelin mistik qoruyucu gücünü bildiyindən Alı kişi o məkanı oğluna məsləhət bilir.
Köroğlu ilə Çənlibel, Qırat ilə Çənlibel, Dəllər ilə Çənlibel arasında mistik ilahi əlaqə mövcuddur. At və silah Koroğlu obrazından ayrılmaz atributudur. Onun sakral statusunun göstəricilərindən biridir. Ona görə də Koroğlu Qırat, Giziroğlu Mustafa bəy Alapaça həmişə vəhdətdə təqdim edilir. Koroğlunun epik qəhrəmanı kimi bir özəlliyi də ondadır ki, onun bir əlində qılınç, o biri əlində saz var. Koroğlunu səciyyələndirən və başqa dastan qəhrəmanlarından fərqləndirən bir cəhətdə onun dəli nərəsidir. Dəli nərə Koroğlunun fövqəladə fiziki gücünün ilahi mahiyyəti ilə bağlı fenomenidir, Allah vermisidir. Dəli dinləyicilər, Koroğlunun dəli nərəsi haqqında Koroğlu ilə Dəli Həsən qolundan bir parçaya qulaq asaq, əsrlərin o üzünə adlayaq. Dəli Həsəndən Koroğlu dava ilyəsi oldular. Qılınçlarını çəkib bir-birlərinə hücum elədilər. Qılınçdan murad hasil olmadı, əmuda əl atdılar. Əmuddan murad hasil olmadı, niziyə əl atdılar. Nizədən də kar olmadı, axırda atdan düşdülər, güləşməyə başladılar. Dəli Həsəndən Koroğlu çox güləşdilər. Gəh o buna güc gəldi, gəh bu ona güc gəldi. Qoç Koroğlu axırda bir dəli nərə çəkib, Dəli Həsəni götürüb yerə vurdu. Dəli dinləyicilər, heç kəsə əyilməyən, 7 il bu yolların ağası olan və hamının qorxduğu Dəli Həsən, Koroğlunun dəli nərəsindən sonra məğlub olur. Koroğlunun qılıncının altından keçib, ölənəcən ona qardaş olacağına və qulluğunda duracağına and içir. Onlar ki gözləyir bir ilk baharı, mən bahar sevirəm dardan qorxmuram. Onlar ki gözləyir Bahar sevirəm dardan qorxmuram ay qadan alım. Belə fövqəl gücə malik olan Koroğlu ilk dövrlərdə tək başına döyüşsə də, sonra başına adını, hünərini eşitdiyi igidlər yığır. Çənlibelə gələn igidlərin Koroğlu ilə qarşılaşması, sınaqlardan keçməsi, sonda Koroğlunun əlindən badə içməsi onun əfsanəvi qəhrəman obrazını tamamlayır.
Köroğlu 7777 dəlisiyle məğlub edilməz qəhrəmana çevrilir. Hoydu dəlilərim, hoydu, yeriyin meydan üstünə, havadakı şahin kimi tökülün alqan üstünə. Dəli Həsən, Dəli Mehdər, Çopur Mehdi, İsabala, Dəmirçoğlu, Eyvaz, Bəlli Əhməd, Kösa Səfər, Tanrı Tanımaz, Halay Pozan, Toxmaq Vuran, Tüpdağıdan, Dil Bilməz və başqaları Köroğlunun igid dəlilərindəndir. Dəmirçoğlu ən çətin döyüş tapşırıqlarını dəyanətlə yerinə yetirən, meydana ər kimi girib, ər kimi çıxan yenilməz bir igiddir. Köroğlunun da bütün dəlilərin arxası köməyidir. Sevgili dinləyicilər, dəli sözü dastanda dəliqanlı, igid, qəhrəman, döyüşçü mənasında işlənir. Filologiya elmləri doktoru Profesör Kamran Əliyev Köroğlu, dəlilərin dəlisi məqaləsində yazır. Kitab-ı Dədə Qorqudda dəli dondar, dəli domrul, dəli qarcar adlarındakı mahiyyət özlüyündə bir ənənə kimi sonraki dastançılığa ötürülür və bütün tərəfləri ilə Köroğlu dastanında təkrarlanır. Azərbaycan folklorunun həmişəyaşar abidələrindən biri olan Köroğlu eposunda 7777 dəlinin olması faktı toplum bir igidliyin mahiyyət və məzmununun rəmzidir. Dədə Qorqud eposundan başlayaraq və qulağımız eşidəndən bəri dəli anlayışının igid mənasında işlənməsi heç bir mübahisə doğurmur. Dəli Domrul, Dəli Dondar, Dəli Həsən və s. Eyni zamanda da bu adı daşıyanlar son dərəcə spesifik xarakterə malikdirlər. Tamamilə doğru fikirdir ki, Köroğlu eposunda dəlilərin bir neçəsi konkret olaraq dəli adlandığı kimi. Dəli Həsən, Dəli Mehdər, Dəli Mehdi. Köroğlunun özünə də bəzən dəli adı ilə xitab olunur. Təsadüfi deyil ki, görkəmli ədəbiyyatşünas alim Vəli Xuluflu Köroğlu dastanının qollarından birini Dəli Köroğlu və Bolu bəy adlandırır.
Hörmətli dinləyicilər, yüksək sənət əsəri olan bu dastanda qəhrəmanlıq cizgiləri məharətlə verilir. Gizroğlu Mustafa bəy tanınmış bir qəhrəman olsa da, Köroğlu dəlisi sayılmır. O, başının dəstəsi ilə müstəqil hərəkət edir. Hər iki qəhrəman bir-birinə hörmət edir. Hörmətli dinləyicilər, Köroğlu başlanan dəstəsi ilə xalqı, vətəni müdafiə etsə də, gücü haqdan alır. Dastan boyu sadə insanların Köroğluya, onun dəllərinə dərin rəğbət bəsləmələrinin şahidi oluruq. Durna teli qolunda olduğu kimi. Köroğlunun durna teli gətirməyə gedən üç dəlisi, Eyvaz, Dəmirçioğlu və Bəlli Əhməd, Köroğludan qisas almaq üçün məqam gözləyən Aslan Paşanın adamları tərəfindən əsir götürülürlər. Aslan Paşa şadyanalıq içindədir. Dəllərin edamına hazırlıq gördürür. Vaxtı ilə Köroğludan yaxşılıqlar görmüş Xoca Əziz adlı bir tacir, Bağdatda bu xəbəri eşidəndə bərk sarsılır. Tez Köroğluya xəbər çatdırmaq üçün var dövlətindən belə keçməyə hazır olduğunu dilə gətirir. Xoca Əziz Qıratı ələ keçirərək, vaxt itirmədən dəllərin edam ediləcəyi barədə xəbəri Çənli belə çatdırır. İstəyli dinləyicilər, Köroğlu dastanı bədii ləyaqəti, dili, üslub gözəlliyi, qəhrəmanlıq ruhu ilə seçilən nadir sənət abidələrimizdən biridir. Bu qəhrəmanlıq dastanı onu yaradan xalqın özü kimi ölməz və əbədidir. Sarı tel verilişini dinlədiniz. Verilişin müəllifi Terane Vahid, rejissoru Gülşən Səmədova idi, mətni Eldost Bayram oxudu.